Uşaqlar, gününüz xeyir olsun. Bugün mən sizə 6-cı sinif biologiya dərsliyindən olan bitkilərin yeraltı qidalanması mövzusu haqqında məlumat verəcəyim. Videoma keçməzdən əvvəl sizə bildirmək istərdim ki, mən sadəcə müəllimin mənə keçdiyi və mənim yadımda qalan məlumatları sizinlə paylaşmaq istəyirəm. Orqanizmlər qidasız yaşaya bilmədikləri üçün onlar xarici mühitdən daim qidalanırlar. Məhz bu qidalanma sayəsində onlar çoxalır, böyüyür və inkişaf edirlər. Çox bitkilərdə bu proses məhz kökdə gedir. Kök aldığı mineral maddələrlə aldığı mineral maddələri gövdəyə ötürür və bitki qidalanır. Bu prosesə yeraltı və yaxud da torpaqdan qidalanma adlandırırlar. Kök təzyiqi. Əmci tellərin sorduğu mineral maddələri kökün qabığından keçərək borucuqlara çatır və kökün yaratdığı təzyiq ilə borucuqlardan keçən mineral və su maddələri birbaşa gövdəyə ötürülür və bitki qidalanır. Əgər biz bitkiyə ilıq su versək, onda onun yəni kökün yaratdığı təzyiq daha da sürətlənəcək. Yəni qidalanma daha da tez bir şəkildə olacaq. Amma biz temperaturu aşağı olan bir suyla bitkimizi sulasaq, onda bitki daha da az qidalanacaq. Yəni tamamilə dayandırılacaq. Nəticədə kök təzyiqi aşağı düşəcək. İnsanlar bitkilərinin tez böyüməsi üçün ona xüsusi gübrələr verirlər. Bu gübrələr iki yerə bölünür. Üzvi və mineral gübrələr. Üzvi gübrələrə torf, qursulu, heyvan çürüntüləri və peyni daxil etmək olar. İnsanlar peyni verəndə, yəni gübrəni verəndə normadan çox tökə bilməzlər. Çünki normadan çox tökəndə bitkilər sola bilər və yaxud da onun meyvəsi yetişəndən sonra o daha da insanları zəhərləyə bilər. Sağ olun uşaqlar, mənim müəlliməm mənə məlumat verdiyi və mənim yadımda qalan məlumatlar bu qədər. Sağ olun, görüşənə dək.